Bugün Kəlbəcər rayonunda peşə fəaliyyətini yerinə yetirərkən miniyə düşərək şəhid olan media işçilərinin xatirəsinə həsr olunmuş anım mərasimi keçirilir. Kanal 13 xəbər verir ki, mərasim şəhidlər xiyabanı ilə Azərbaycan televiziyasının yaxınlığında keçirilir. Mərasimdə mətbuat nümayəndələri, ölkənin tanınmış şəxsləri və ictimaiyyət nümayəndələri iştirak edirlər. Mərasim iştirakçıları şəhid olan media işçilərinin vəfatı ilə əlaqədar qoyulmuş xatirə guşəsinin qarşısına gül dəstələri düzürlər. Qeyd edək ki, iyunun 4-də saat 11 radələrində xidməti vəzifələrinin icrası ilə əlaqədar işğaldan azad edilmiş Kəlbəcər rayonuna ezam olunmuş televiziya kanallarının və xəbər agentliklərinin əməkdaşlarının olduğu KAMAZ markalı sərnişin avtomobilinin rayonun susuzluq kəndi istiqamətində hərəkətdə olarkən tank əleyhinə miniyə düşməsi nəticəsində Siraj Abuşov, Məhərrəm İbrahimov, Arif Əliyev həlak olublar. Hazırda faktla bağlı Azərbaycan Respublikasının Hərbi Prokurorluğu intensiv istintaq əməliyyat hərəkətləri həyata keçirir.